ATV-nin efirində xəbər vaxtıdır. Salamlayıram sizi, axşamınız xeyir olsun, əziz tamaşaçılar. ATV xəbərin əsas buraxılışını təqdim edirik. Prezident İlham Əliyev Azərbaycan Dövlət Tərcümə Mərkəzinin və Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası yanında monitoring mərkəzinin ləğv edilməsi haqqında sərəncam imzalayıb. Nazirlər Kabinetinə Dövlət Dil Komissiyası yanında monitoring mərkəzi publik hüquqi şəxsin ləğv edilməsi ilə bağlı 10 gün müddətində zəruri tədbirlər görmək və sərəncamdan irəli gələn digər məsələlərin həlli tapşırılıb. Bakıda yeni iddialı iqlim maliyyəsi məqsədinə dair razılaşma əldə etməliyik. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres COP29 çərçivəsində media üçün keçirilən brifingdə belə deyib. Guterres maliyyə artımının son dərəcə vacib olduğunu bildirib. Vaxt gedir. Razılaşmanın əldə edilməsi üçün səbirsizlənirəm. Görürəm ki, ortada hələ də fikir ayrılıqları var və müzakirələri uğurla sona çatdırmaq üçün ciddi təkan lazımdır. BMT baş katibi bildirdi ki, hər bir hökumətə eyni zamanda emissiyaların azaldılmasını sürətləndirərək təmiz, ucuz bərpa olunan mənbələrdən və ədalətli enerji keçidindən faydalanmaq şansı verilməlidir. Bütün ölkələrin özlərini və insanlarını iqlim fəlakətindən qorumaq və xalqlar arasında etimad yaratmaq üçün maliyyə artımı vacibdir. Bizə lazım olan şey aydındır. Bakıda yeni iddialı iqlim maliyyəsi məqsədinə dair saziş. Müxtəlif komponentlər vasitəsilə bu məqsəd inkişaf etməkdə olan ölkələrin ehtiyac duyduğu maliyyəni səfərbər etməlidir. Mən sadəcə olaraq nümayəndə heyətlərini dinləyirdim və hiss etdim ki, nümayəndə heyətləri iqlim maliyyəsi və yumşaldılma mövzusunda hələ də öz ilkin mövqelərindədirlər. İndi ilkin mövqelərdən hərəkət etmək və mümkün kompromis sahələri tapmaq vaxtıdır. Guterres onu da vurğuladı ki, iqlim maliyyəsi üzrə danışıqların əsas aspektlərini aydınlaşdırmadan yolumuza davam edə bilmərik. Mən əminəm ki, razılıq əldə oluna bilər. Amma bundan sonra önəmli olan hər bir tərəfin ilkin mövqeyinin nə olması deyil. İndi önəmli olan güzəştə getməyə imkan tapmaqdır. Çünki maliyyə bu COP-un mərkəzindədir. Lakin eyni zamanda ölkələrin gələcəyi üçün aktual olan müxtəlif aspektlərlə bağlı bütün digər ölkələrin narahatlıqlarını nəzərə almaq gərəklidir. Həqiqət məqamına gəldiyimiz zaman hər bir tərəfin öz mövqelərini və təkliflərini aydınlaşdırılmasının vacib olduğunu düşünürəm. Guterres G20 sammitində COP29-un gündəmdə olduğunu, G20 liderlərini və danışıqlar aparan şəxsləri COP29-da yeni iddialı iqlim maliyyəsi məqsədini təmin etmək üçün göstəriş verməyə çağırdığını da bildirdi. Şəlalə Ağaşırınova, Mələk İnqilablı, Elvin Muradov, ATV Xəbər. Qlobal enerji keçidi və uyğunlaşma tədbirləri üçün tələb olunan xərclər o qədər böyükdür ki, onların həyata keçirilməsi kollektiv səylər tələb edir. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock COP29 çərçivəsində keçirilən mətbuat konferansında belə deyib, bildirib ki, karbon emissiyalarının ən böyük mənbələrindən biri olan ölkələr də istixana qazlarının həcmini azaltmalı və beynəlxalq iqlim maliyyələşdirilməsinə öz töhfələrini verməlidir. İnkişaf bankları da bu məsələlərə yönəldilməlidir. Bu, həmçinin Dünya Bankı və Beynəlxalq Valyuta Fondu kimi qlobal maliyyə institutlarına da aiddir deyə Almaniyanın Xarici İşlər Naziri vurğulayıb. Biz Almaniya və Avropa olaraq beynəlxalq iqlim maliyyələşdirilməsi üçün effektiv investisiya sistemi yaratmaq məqsədi ilə yeni yanaşma üzərində işləyirik. Bəli, söhbət böyük məbləğlərdən gedir. Böyük pullardan bəhs edərkən danışıqlar hər zaman çətin olur və daha çox səbir tələb edir. Məhz buna görə detalları diqqətlə araşdırmaq vacibdir. Ancaq vurğulamaq istədiyim budur ki, Almaniya və Avropa beynəlxalq iqlim maliyyələşdirilməsində etibarlı tərəfdaş olaraq qalır. Su iqlim siyasətində mərkəzi mövqeyi tutmalı və biz birgə hərəkət etməliyik. Su məsələsi iqlim platformalarında müzakirəyə çıxarılmalıdır, çünki bu mövzu qlobal çağırışlarla birbaşa əlaqəlidir. COP29-un sonuncu tematik günündə iqlim üçün su həllərinin milli müəyyən edilmiş töhfələr və milli uyğunlaşma planlarına inteqrasiyası, biomüxtəliflik, su və iqlim əlaqəliliyi mövzusunda yüksək səviyyəli dəyirmi masada belə qeyd edilib. Bu tədbir iqlim fəaliyyəti naminə su üzrə Bakı dialoqunun açılışına əsaslanır.
Suyla bağlı heç bir tədbir görülməsə, bu 2050-ci ilə qədər qlobal ümumdaxili məhsulun potensial olaraq 8-15% həcmində itirilməsi kimi iqtisadi baxımdan çox mənfi nəticələrə səbəb ola bilər. Bu ssenarinin qarşısını almaq üçün suyu qlobal ictimai sərvət kimi görməyə başlamalı və ondan daha səmərəli istifadə etməliyik. Əvvəlki COP-da su qıtlığı və təhlükələri ilə bağlı konkret hədəfləri əhatə edən qlobal uyğunlaşma planı qəbul edilib. Lakin suyun iqlim dəyişikliklərinin təsirlərini azaltmaqdakı rolu hələ də kifayət qədər anlaşılmır. Eləcə də bu aspektlərin Paris sazişi çərçivəsində milli müəyyən edilən töhfələrə inteqrasiyasının zəruriliyi də. Ümid edirik ki, bu qeyd su ehtiyatları ilə iqlim dəyişikliklərinin təsirlərinin azaldılması arasındakı əlaqəni daha dərindən başa düşməyə və ölkələrin müvafiq tədbirlər hazırlayıb həyata keçirməsinə kömək edəcək. Milli səviyyədə müəyyən edilmiş töhfələrin həyata keçirilməsi üçün yaşıl enerji keçidinə lazım olan enerji resurslarının təmin edilməsi vacibdir. Bu proses isə çox vaxt əhəmiyyətli su ehtiyatları tələb edir. Bundan əlavə, milli müəyyən edilmiş töhfələrdə nəzərdə tutulan karbon izinin azaldılması və onun mənimsənilməsi tədbirləri də tez-tez suyun intensiv istifadəsi ilə əlaqəlidir. 33 illik məlumatlar təhlil edilib və nəticələr birləşdirilib. Təhlildə qabaqcıl operativ hidrologiya modellərindən istifadə olunub. İqlim dəyişikliyi ilə ağırlaşan su ehtiyatları ilə bağlı risklər adətən su çatışmazlığı olan regionlarda daha çox müşahidə olunur. Burada su təchizatının etibarlılığı təhlükə altına düşür və ya daşqınlar və fəlakətli hadisələr biznes fəaliyyətinin davamlılığını pozur. Bu səbəbdən Braziliyadakı növbəti konfransa qədər birgə fəaliyyət üçün böyük potensial mövcuddur. Azərbaycan su məsələsini sistemli şəkildə gündəmə gətirəcək platforma yaratmağı planlaşdırır. Hesab edirik ki, su məsələsi iqlim platformalarında müzakirəyə çıxarılmalıdır. Çünki bu mövzu qlobal çağırışlarla birbaşa əlaqəlidir. Azərbaycanda su təhlükəsizliyi ilə bağlı problemləri şəxsən yaşayırıq. COP29-da iqlim fəaliyyəti üçün su üzrə Bakı dialoqu təşəbbüsünə dair niyyət protokolu da imzalandı. Su ehtiyatlarının idarə olunması məsələlərinə həsr edilmiş Bakı bəyannaməsi qəbul edildi. COP29-un prezidenti Muxtar Babayev dedi ki, bu platforma su, iqlim dəyişikliyi, biomüxtəlifliyin itirilməsi, çirklənmə və səhralaşma arasındakı əlaqələri araşdıracaq, beynəlxalq və regional səviyyədə fəaliyyətləri xüsusi diqqət yetirəcək. Şəlalə Ağaşirinova, Pərvin Muradzadə, Farid Cəlloğlu, ATV Xəbər. COP29 prezidenti tərəfindən çağırılan qurultay iclası keçirilib, bir sıra sənədləri, layihələri müzakirə olunub. COP29 prezidenti Muxtar Babayev COP29-un sabah başa çatmasının planlaşdırıldığını diqqətə çatdırıb, ötən dövrdə COP29 çərçivəsində aparılan müzakirələr barədə məlumat verib. COP29-un baş danışıqçısı Yalçın Rəfiyev tədbir çərçivəsində bəzi çətin məsələlərlə bağlı irəliləyiş əldə edildiyini, artıq təkliflərin sadələşdirilmiş toplusunu hazırladıqlarını deyib. Bundan öncə keçirilən COP-larda qəbul edilən sənədlərdəki çatışmazlıqlardan söz açılıb, COP29-da qəbul ediləcək qərarlar nəticəsində inkişaf etmiş ölkələrin, inkişaf etməkdə olan ölkələrin üzləşdikləri iqlimlə əlaqədar problemlərin həlli üçün iqlim maliyyəsi ayıracaqlarına inam ifadə olunub, müzakirəyə çıxarılan sənədlərlə bağlı təkliflər irəli sürülüb. Azərbaycan COP29-da kütləvi informasiya vasitələrinin davamlı fəaliyyətini təmin etmək üçün əlindən gələni edir. Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının kommunikasiya şöbəsinin rəhbəri Aleksandr Sayır jurnalistlərə açıqlamasında belə deyib. Biz Bakıda media servislərində yüksək və müasir standartlara uyğun media avadanlıqları gördük. Jurnalistlər üçün media mərkəzi fəaliyyət göstərir. Xarici jurnalistlərin rahat işləməsi və COP29-u geniş işıqlandırması üçün şərait yaradılıb. Bizim işimiz media nümayəndələrini məlumatlandırmaqdır. Hər səhər bulletin paylayırıq. Orada gündəlik hansı tədbirlər olacağı barədə məlumat olur. Həmçinin saytda mövcuddur. Oradan da məlumat əldə etmək mümkündür. COP29-da hər kəsin iştirakının təmin edilməsi vacibdir. Bakıda görürük ki, bu baxımdan insanlara heç bir sərhəd qoyulmayıb. Əlilliyi olan şəxslərin iştirakı üçün də lazımi tədbirlər görülüb. COP29-da tədbir iştirakçılarının qidalanması bütün incəliklərinə qədər nəzərə alınıb. Burada fəaliyyət göstərən kafe və restoranlarda isti yeməklərdən tutmuş qəlyanaltılara qədər hər şey var. Əməkdaşımız Əhməd Məmmədov bu dəfə vegan və vejetiryanlar, onların qidalanması, eləcə də iqlim dəyişikliyi ilə mübarizə tədbirlərindən danışır. Vegan Save the World, veganlar dünyanı xilas edin. COP29 çərçivəsində səhər saatlarında yaşıl zonada
Bu şuar altında bir aksiya keçirilir. COP29 həmçinin dünyada fərqli baxışları eyni bir məkanda cəmləşdirən bir platformadır. Elə bu məqsədlə də burada hər baxışda olan insanların mütəmadi olaraq azad formada öz şuarlarını səsləndirməyinin şahidi ola bilərik. Bütün məqamlara diqqət yetirilən COP29-da vegan və vegetarianlar da yaddan çıxarılmayıb. Bakı Olimpiya stadionunda yaradılan hər iki zonada heyvan mənşəli qidalardan imtina edən, bitki mənşəli qidalara üstünlük verən veganlar və heyvan mənşəli qidalardan qismən imtina edən vegetarianlar üçün müxtəlif qidalar hazırlanır. Xoşbəxtlikdən biz veganlar üçün mavi və yaşlı zonalarda təamlar hazırlanıb. Önəmli suallardan biri də veganların iqlim dəyişikliyinə mübarizədəki rolu ilə bağlıdır. Əgər biz ancaq qalıq yanacaqlara yönəlsək və təbiətimizlə bağlı məqamları unutsaq, xali sıfıra nail ola bilməyəcəyik. COP29-un yaşıl zonasındakı kafelərdən birinin baş aşbazı deyir ki, gündəlik 4-5 cür vegan salat hazırlanır. Burada heyvan mənşəli mallardan az istifadə olunur. Təbii vegetarian məhsullarımızda heyvan məhsullarından istifadə olunur. Yalnız olaraq ət məhsulları istifadə olunur. Amma sırf veganda isə ümumiyyətlə ət və ət mənşəli heç bir mallarımızdan istifadə olunmur. Sırf belə deyək də yaşıl məhsullar, bitki tərəvəzdən istifadə olunur. Mütləq şəkildə gündəlik hazırlanır və gündəlikdə servis olunur. Vegan olun, sülhü qoruyun. Yaşıl zonada dünya vegetarianlarının toplaşdığı pavilyonda onların əsas şuarları budur. Cənubi Afrika, Çin, Tayvan, Vyetnam və müxtəlif ölkələri təmsil edən vegetarianlar gündəlik olaraq COP29-un yaşıl zonasını ziyarət edən turistlər üçün müxtəlif mövzular ətrafında müzakirələr də təşkil edirlər. Hansı təamlara üstünlük verdiklərini öyrənmək üçün tədbir iştirakçısı olan veganlarla ünsiyyətdə də olduq. 19 ildir vegan olan Sonya Gusson deyir ki, bu illər ərzində sağlamlığında heç bir problem yaşanmayıb. Söhbət zamanı o veganların iqlim dəyişikliyi ilə mübarizədəki rolundan söz açdı. Siz dünyadakı bütün nəqliyyat vasitələrini ləğv etsəniz belə iqlim dəyişikliyi böhranını dayandıra bilməzsiniz. Problemin həlli heyvanlarla bağlı sənayeni dayandırmaqdan keçir. Toyuqçuluq, balıqçılıq, arıçılıq və heyvanlarla bağlı digər sənayelər qaz toplumu yaradır. Bu isə atmosferə, dəniz və okeanlara buraxılır, nəticədə bütün təbiətə ziyan dəyir. Düşünürük ki, bunun qarşısının alınmasında vegan qidalarının rolu böyükdür. Heyvan mənşəli qidalara yox deyirik. Ət məhsulu yox, yağ yox, yumurta yox. Beləliklə, siz vegan şirniyyatlardan ləzzət ala bilərsiniz. Ülkən Əliyeva, Əhməd Məmmədov, Şəhriyar Əhmədli, Nimət İskəndər, ATV Xəbər. COP29-un 11-ci günündə Mavi Zonada Azərbaycanın qeyri-hökumət təşkilatı olan Ekosfera Sosial Ekoloji Mərkəzinin Uşaqları və Gəncləri Uşaqlarımızın Gözü ilə Planet, Gəlin Birlikdə Təbiəti Mühafizə Edək adlı aksiya keçiriblər. Bu dəfə COP29 çərçivəsində uşaqların iştirakı ilə aksiya keçirildi. Onlar planeti, ətraf mühiti qorumaqla bağlı çağırışlar etdilər. Uşaqlar və gənclər aksiya çərçivəsində öz səsləri ilə bütün böyüklərə təbiəti qorumalı, iqlim dəyişikliyi problemini həll etməli olduqlarını çatdırmağa çalışdılar. Qeyd edildi ki, COP29 platforması uşaqların səsini dünyaya çatdırmaq üçün unikal bir fürsətdir. Bizim təşkilatımız uşaqlarla və gənclərlə çalışır, işləyir və biz öz uşaqları, onların səsi eşitmək, eşitdirmək istəyirik. Bu çox gözəl ki, COP29 platformada, Blue Zone-da bugün bizim uşaqlarımız öz səsi ilə bütün böyüklərə, bütün stakeholder-lara, bütün burada olan böyüklərə deyəcəklər ki, təbiəti biz qorumalıyıq, eyni zamanda iqlim dəyişikliyi problemləri həll etməliyik. Aksiya zamanı uşaqlar Azərbaycan musiqilərini ifa etdi, öz çəkdikləri rəsim əsərlərini göstərib, hələ üstəlik oynadılar da. Sənan Bəhrəmli, Pərvin Muradzadə, Farid Cəliloğlu, ATV Xəbər.
Yeri gəlmişkən, COP29 çərçivəsində Azərbaycan Milli QHT Forumu və Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Yaşıl Zonada yerləşən pavilyonunda Ekosfera, Sosial Ekologiya Mərkəzi İctimai Birliyi tərəfindən Azərbaycanda ekoloji davranışları təşviq edən mobil tətbiqin təqdimatı keçirilib. Layihənin ölkə üçün əhəmiyyətindən və aktuallığından danışılıb. Bu mobil tətbiqin ölkəmizdə bir ilk olduğu qeyd edilib. Tətbiq istifadəçilərə öz davranışlarını izləyərək gündəlik vərdişlərinin dəyişməsini təmin etmək və ətraf mühitə olan mənfi təsiri azaltmaq imkanı verəcək. Biz uşaqların yaşıl təşəbbüslər üzərində işləməsi üçün tətbiqin və elektron proqramın işə salınmasına kömək edirik. Azərbaycanda Ekosfera Ekoloji Mərkəzi ilə tullantıların idarə edilməsi haqqında öyrətmək həqiqətən də maraqlı idi. Çünki uşaqlar bununla işləyəcək. Beləliklə, biz əsasən yeni nəsildən işləyirik və onlar gələcəyin liderləri olacaq. Bilirsiniz, bunun baş verdiyini görmək müsbət bir hissdir. Ekosfera tətbiqinin işə salınmasını müzakirə etdik. Həm dünyada, həm də Azərbaycanda tullantıların idarə edilməsini daha yüksək səviyyəyə qaldırmağa kömək etmək istəyirik. İdarə etmə fəaliyyətləri ilə daha da təkmilləşmiş şəkildə yarada biləcəyimiz platforma haqqında xüsusi memorandum imzalayacağıq. Beləliklə, o təkrar emal edən bir sistem olacaq və təkrar istifadə edə bilmədiyimiz şeylərin düzgün şəkildə atıldığından əmin olacağıq. Gender bərabərliyi iqlim ədalətinin açarıdır. BMT-nin Qadınlar Agentliyinin qadınların səlahiyyətləndirilməsi üzrə sədri Jamie Manzuki COP29 çərçivəsində keçirilən mətbuat konfransında bildirib ki, gender bərabərliyi və iqlim dəyişikliyi bir-biri ilə sıx bağlıdır. Gender ədaləti olmadan iqlim ədalətinə nail ola bilmərik. Onun sözlərinə görə, iqlim dəyişikliyi həmçinin gender əsaslı zorakılıq hallarının artmasına səbəb olur. Qadınlar iqlim dəyişikliyi ilə mübarizədə aparıcı rol oynayır. Eyni zamanda iqlim dəyişikliyinin fəsadlarından ən çox əziyyət çəkənlər də qadınlardır. COP29-un bağlanış mərasimi ərafəsində Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin keçirdiyi mətbuat konfransında bu barədə danışılıb. COP29 əlamətdar hadisələrlə yadda qaldı. Bütün dünyanı bir araya gətirdi. Bu da qlobal iqlim dəyişikliyi ilə mübarizədə ciddi addımdır. Bu il keçirilən COP29-un bütün istiqamətlərdə uğurlu olacağına inanırıq. Gender bərabərliyi yalnız sosial ədalətin təmin olunması deyil, eyni zamanda iqlim dəyişikliyi ilə mübarizədə daha təsirli qərarlar qəbul etmək üçün mühüm şərtdir. Bu istiqamətdə iqlim maliyyəsində gender bərabərliyinin təmin olunması vacibdir. Dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün hər bir COP vacibdir. İqlim böhranı dayanıqlı inkişafın bir çox sahələri ilə əlaqəlidir. O cümlədən, sağlamlıq, su ehtiyatları, ticarət və təchizat zəncirləri. İqlim problemlərinin həlli yoxsulluğun aradan qaldırılmasına, bərabərsizliklərin azalmasına səbəb olacaq. Qadınlar iqlim dəyişikliyi ilə mübarizədə aparıcı rol oynayır. Bu mübarizəni aparsaq və qalib gəlsək, bir çox sahələrdə inkişafa nail ola bilərik. COP29-un yekununda iqlim dəyişikliyi ilə mübarizədə gender bərabərliyi ilə bağlı mövzuda da mühüm qərarların alınacağına ümid edirik. Qalıq yanacaqlardan bərpa olunan enerji mənbələrinə keçid prosesi sürətləndirilməlidir. Oil Change International QHT-nin nümayəndəsi David Tong bugün keçirilən mətbuat konfransında belə deyib, onun sözlərinə görə qalıq yanacaqlardan imtina artıq yeni kollektiv kəmiyyət hədəfi üzrə sənədin mətnində təsbit olunub. Lakin proses sürətləndirilməlidir. İqlim təsirinin azaldılması planında iddialı hədəflər yoxdur. Digər əsas məqam sənədlərində tamamilə fərqli mövqeylərin əks olunduğunu görürük və bu bizi narahat edir. Xatırladım ki, ötən il Dubaydakı konfransda qəbul edilmiş qlobal qərar bərpa olunan enerji mənbələrindən istifadənin 3 dəfə, enerji səmərəliyinin 2 dəfə artırılmasını və enerji sistemlərində qalıq yanacaqlardan imtinanı nəzərdə tutur. Bu proses ötən il başa çatıb. Tərəflərin mövqeylərindəki çağırışlar və fərqlərə baxmayaraq, dayanıqlı enerji sistemlərinə keçidin sürətləndirilməsi zərur idi. Qarabağın tərəqqisi naminə İctimai Birliyinin Tek Qarabağ
platforması Qarabağın ekosisteminin bərpası və davamlı inkişafın təşviqi məqsədilə keçirilən Green Tech Hakatonu uğurla başa çatıb. 4-5 oktyabr tarixlərində təşkil olunan Hakatonda müxtəlif komandalar Qarabağ regionunun ekoloji problemlərinə innovativ həllər təqdim ediblər. 3 komanda qalib seçilərək layihələrini yaşıl zonada nümayiş etdirmək imkanı qazanıb. Qalib komandalar çirklənmiş torpaqların təmizlənməsi və ekosistemin bərpası üçün innovativ texnologiyalar, kənd təsərrüfatında dayanıqlı su istifadəsini təşviq edən ağıllı suvarma sistemi, Qarabağ ərazilərinin yaşıl örtüyünün bərpasına yönəlmiş ekoloji həll mövzularında layihələr təqdim ediblər. Yaşıl Qarabağın təşəbbüsləri həm milli, həm də beynəlxalq səviyyədə ətraf mühitin qorunması ilə bağlı əməkdaşlıq imkanlarını genişləndirmək məqsədini daşıyır. Dünyada iqlim dəyişikliyi səbəbindən 1 milyondan çox flora və fauna növü nəsli kəsilmə təhlükəsi ilə üzləşib. Kolumbiyanın Ətraf Mühit və Davamlı İnkişaf Naziri Susana Muhammed, COP29 çərçivəsində təşkil edilən Rio Trio təşəbbüsü davamlı ekosistemlər üçün konvensiyalar arası biliklərin artırılması mövzusunda tədbirdə belə deyib. Vurğulanıb ki, planetin yaşadığı müxtəlif böhranları həll etmək üçün koordinasiyalı şəkildə iş çox vacibdir. Ficinin mənzil və yerli idarəetmə naziri isə bildirib ki, siyasətçilər müxtəlif məlumat axınlarını birləşdirərək Paris sazişinin məqsədlərini dəstəkləyən planlar hazırlaya bilər. Fərqli ekosistemlərimiz, həyat tərzimiz və mədəniyyətlərimizə mürəkkəb şəkildə bağlı olduğundan məlumat mübadiləsinin qanunvericiliyə daxil edilməsi vacibdir. Tədbirdə bildirilib ki, Səudiyyə Ərəbistanı Riyad Trio bəyannaməsinin müddəalarının icrasını gücləndirməyə çalışır. Biz Rio Trio təşəbbüsü çərçivəsində zəruri əməkdaşlığı gücləndirmək öhdəliyini qəbul edirik. Torpaq həm biomüxtəliflik, həm də iqlim fəaliyyəti üçün təməldir. Bizim vəzifəmiz bu əsas resursu dəstəkləyərək təcili şəkildə yaratmalı olduğumuz sinerjiləri təmin etməkdir. Bu məsuliyyəti qəbul edərək, biz artıq sinergiyalar üzrə gündəliyi dəstəkləmək üçün tədbirlər görmüşük. Rio Trio bəyannaməsi bütün maraqlı tərəfləri ikitərəfli və çoxtərəfli əməkdaşlıq üçün səyləri uyğunlaşdırmağa və gücləndirilmiş sinergiyalar vasitəsilə mühüm irəliləyişlərə töhfə verməyə çağırır. Biz Rio Trio bəyannaməsinin müddəalarının icrasını gücləndirməyi hədəfləyirik. COP29 çərçivəsində iqlim, təbiət və insanlar üçün meşə, meşələr üçün iqlim maliyyəsinin artırılması mövzusunda iclas keçirilib. Yüksək səviyyəli toplantıda iqlim dəyişikliyi fonunda meşələrin itirilməsi, meşə ekosisteminin deqradasiyası, meşələrlə bağlı mövcud problemlərin həlli yolu ilə Paris sazişinin məqsədlərinə nail olunmasında iqlim fəaliyyətinin və siyasətinin gücləndirilməsindən danışılıb. Həmçinin meşələr üçün əlavə iqlim maliyyəsindən, o cümlədən mövcud innovativ maliyyələşdirmə mexanizmlərindən istifadə, ən yaxşı təcrübələrlə bağlı məlumat mübadiləsi və biliklərin idarə edilməsi məqsədi ilə qlobal səylərin gücləndirilməsi ətrafında müzakirələr aparılıb. Tədbirdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən irəli sürülən meşə mövzusunda gələn il beynəlxalq tədbirin keçirilməsi təşəbbüsü barədə məlumat verilib. Bildirilib ki, Azərbaycanda 2025-ci ildə dayanıqlı meşəçilik və biomüxtəliflik üçün sinerji, Yaşıl Dünya naminə əməkdaşlıq diyaloqu adlı beynəlxalq konfransın təşkili planlaşdırılır. Azərbaycanın bu təşəbbüsünə BMT-nin Meşələr Forumu dəstək ifadə edib. COP29-da ümidlər böyükdür. İştirakçılar deyir ki, tədbir çərçivəsində əldə olunan nailiyyətlər iqlim dəyişikliyi ilə mübarizədə nikbin gələcəyə inamı artırır. COP29-un ilk günündə Paris sazişinin 6-cı maddəsi üzrə razılaşmaların əldə olunması tədbirin yaxşı nəticələrinə ümidi artırır. İştirakçıların Azərbaycanın ev sahibliyi etdiyi mühüm iqlim tədbirindən gözləntiləri böyüdü. Bu mənim qatıldığım 15-ci COP-dur. COP29-da əsas nailiyyətlərdən biri Paris sazişinin 6-cı maddəsi ilə bağlı razılaşmalardır. 6-cı maddə Paris sazişi arxitekturasının vacib tərkib hissəsidir və bu müddəanın tam şəkildə həyata keçirilməsi, iqlim dəyişmələrinin təsirlərini yumşaldılması və adaptasiya tədbirlərinə imkan verməklə yanaşı, maliyyə və texniki resursları inkişaf etməkdə olan ölkələrə yönləndirmək üçün əhəmiyyətli addımdır. İştirakçılar hesab edir ki, COP29-da qida təhlükəsizliyi, turizm, şəhər salma, sağlamlıq kimi vacib mövzular ətrafında aparılan danışıqlar iqlim dəyişikliyinə mübarizədə yeni həll yolları tapmağa imkan yaradır. Dünyada təbii fəlakətlərin miqyası artdıqca onlarla mübarizə də çətinləşir. Bu səbəbdən vacib qərarlar vaxtında qəbul edilməlidir.
COP29-da aparılan müzakirələr əsasən yeni iqlim maliyyəsi hədəfləri ilə bağlıdır. İqlim dəyişikliyi ilə mübarizədə daha çox məbləğin masaya qoyulması vacibdir. Bunun üçün bütün tərəflər razılığa gəlməlidir və bu heç də asan deyil. Bu vacib məsələlərin həllində COP29-u ümidlər böyüdü. Azərbaycanda iqlim dəyişikliyi ilə mübarizədə qələbə əldə edə bilərik. Qonaqlar vurğuluyor ki, Azərbaycan iqlim dəyişikliyi ilə mübarizədə yeni səhifə aça bilər. Ülker Əliyeva, Elvin Muradov, Ağcəl Əsgərli, ATV Xəbər. Davam edirik. Növbəti ildə böyük sosial islahat paketi həyata keçiriləcək. Minimum əmək haqqı və minimum pensiya. Eyni zamanda sosial ödənişlərdə artımların edilməsi, ümumilikdə pensiyaların indeksləşdirilməsi nəzərdə tutulur ki, bütün bunlar növbəti sosial islahat paketi olaraq 3 milyona qədər vətəndaşı əhatə edəcək. Bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında məlumat verilib. Dövlət büdcəsində gələn il üçün sosial yönümlü xərclərə 16,9 milyard manat vəsait ayrılıb. Xərclərin 96%-i, yəni 7,4 milyard manatı əhali ödənişlərinin payına düşür. Əmək pensiyalarının maliyyələşdirilməsinə 7,2 milyard manat və ya cari ildən 686 milyon manat 11% çox vəsait yönəldiləcəkdir. Növbəti ildə bizim əmək pensiyalarının orta aylıq göstəricisinin 531 manata çatması proqnozlaşdırılır. Yaşa görə əmək pensiyalarına baxdıqda isə rəqəmimiz daha yüksəkdir. Burada rəqəmimiz növbəti ildə 569 manat olacaqdır. Sahil Babayev qeyd etdi ki, növbəti ildə orta aylıq pensiyanın 400 manatın üzərində olacağı gözlənilir. Nazir Qarabağa qayıdan insanlar arasında ixtisaslı kadrların hazırlanmasının da hədəf olduğunu diqqətə çatdırdı. Həmçinin vurğuladı ki, bu il 40 mindən artıq vətəndaşa əlillik təyin edilib. Bunun 50% ilkin əlilliyi, 50% təkrar əlillikdir. Sahil Babayev dedi ki, məşğulluqda qeydiyyatda olan şəxslərə əgər 2-3 dəfə iş təklif edilərsə və qarşı tərəfdən üzürlü səbəb göstərilmədən işdən imtina olunarsa, o zaman onların da işsiz statusu ləğv edilir. Bugün bizim təqribən 480 min, 490 minə yaxın vətəndaşımız məşğulluq orqanlarında qeydiyyatdadırlar. Onların təqribən yarısı işsiz kimi qeydiyyatdadır və onlarla iş aparılır, onlara iş təklif edilir. Eyni zamanda təqribən bir o qədər də iş axtaran kimi qeydiyyatdadır. Millət vəkili Azər Badamov isə 1-ci Qarabağ müharibəsi əlillərinin pensiya təminatı ilə bağlı məsələnin illərdir davam etdiyini diqqətə çatdırdı. Son illər bir neçə, yəni az miqdarda 1-ci Qarabağ müharibəsinin əlillərinin pensiyaların təminatı dayandırılan vətəndaşlarımız var və onlar narazılıqlarını bildirirlər. Həmin vətəndaşlar pensiyayla bağlı, yəni əlilliyin dayandırılması ilə bağlı müraciətlər yenidən etdikdə onlara da mənfi cavablar verilir. Mümkündürmü ki, həmin vətəndaşların onlayn şəkildə yox, vizual şəkildə qəbul olunsun və əlillikləri bir daha dəyərləndirilsin. 2023-cü ildə yaşayış minimumu 246 manat, bu il isə 270 manat idi. 2025-ci ildə bu rəqəm 285 manat, 2026-cı ildə isə 300 manat olacağı proqnozlaşdırılır. İqtisadiyyat Nazirliyinin Dayanıqlı İnkişaf və Sosial Siyasət Şöbəsinin müdiri Hüseyn Hüseynov qeyd etdi ki, bu artımlar hər il ardıcıl olaraq 16-20 manat civarında davam edəcək. Uşaqlar üçün yaşayış minimumunu 2025-ci ildə 246 manata çatdırılacağı, 2028-ci ildə isə 275 AZN-ə qədər yüksələcəyi proqnozlaşdırılır. 2023-cü ildə bilirsiniz ki, minimum əmək haqqı 345 manat müəyyənləşdirilibdir və 2024-cü ildə bu göstərici saxlanılıbdır və artıq hörmətli Sahil müəllim də qeyd elədiyi kimi 2025-ci ildə minimum əmək haqqının artırılması planlaşdırılır. Regionlarda əmək haqqı Bakıdan 2 dəfə, orta əmək haqqından 1,8% aşağıdır. Gələn il büdcə zərfinin müzakirəsi zamanı bu mövzuya toxunan millət vəkili Əli Məsimli pensiyaların verilmə vaxtının dəyişdirilməsini də təklif etdi. Müharibə veteranlarına verilən 80 manatın artırılmasıdır ki, və bu xeyli dərəcədə böyük gözlənti yaradıb. Hesab edirəm ki, bu istiqamətdə adımın atılması böyük məmnunluq yaradacaq. Pensiyaların verilməsinin əvvəlki qrafiki Azərbaycanda böyük məmnunluq yaratmışdır. Regionlarda da pensiyanın verilməsinin əvvəlki qrafiki keçirilməsi istiqamətində addımlar atılsa, xeyli insan çox məmin olar. Millət vəkili Müşfiq Cəfərov qeyd etdi ki, özünə məşğulluq layihəsinə yeniliklər gətirilməli, bu birgə məşğulluğa çevrilməlidir.
Bu cəmiyyət və sosial problemlərin həlli üçün çox vacibdir. Sabah kimsə məşğulluqda qeydiyyatda olmasa da, həmin vakant yerə işə düzəlir, yaxud bugün məşğulluqda qeydiyyata düşür, sabah işə düzəlir. Bu baxımdan tanışlıq, qohumluq məsələləri aradan qalxmalıdır. Ağcəl Əsgərli, Seymur Səmədov, ATV Xəbər. Jurnalistlərin gəlirlərinin 75% vergidən azad edilir. Bu, vergi məcəlləsinə təklif edilən dəyişikliyi də əksini tapıb. Layihə ötən gün Milli Məclisin komitə iclasında təqdim olunub. Güzəşt kimlərə şamil ediləcək? Ətraflı sujetdə. Gələn ildən bəzi xidmət sahələri üzrə illik dövriyyə həcmi 45 min manata dək olan mikrosahibkarların gəlirlərinə 75%-lik vergi güzəşti tətbiq olunacaq. Vergi məcəlləsinə təklif edilən dəyişikliyin məqsədi VÖN-lə fəaliyyət göstərən vətəndaşların iqtisadi təminatını gücləndirməkdir. Vergi güzəşti siyahısında jurnalistlər də var. Jurnalistlərin gəlirlərinin 75%-i hər hansı şərt tətbiq edilmədən gəlir vergisindən azad olunacaq. Gəlir vergisində 75% güzəşin tətbiq edilməsi həmin vətəndaşlarımızın əldə etdiyi gəlirdən cəmi 5% verginin ödənilməsi anlamına gəlir. Məsələn, əgər jurnalist vətəndaşımız böyünə çalışırsa və o ay ərzində 2000 manat gəlir əldə edirsə, həmin gəlirə görə hazırda vətəndaşımız 400 manat vergi ödəyir. Amma vergi məcəlləsinə edilən dəyişikliklərə əsasən artıq növbəti ildən etibarən ayda 2000 manat gəlir əldə edən jurnalistimiz 400 manat deyil, 100 manat vergi ödəyəcək. Mətbuat Şurası İdarə Heyətinin üzvü Müşfiq Ələsgərli deyir ki, media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirilməsi ölkədə həyata keçirilən media islahatlarının əsas prioritetidir. Qəbul edilərsə hesab edirik ki, bizim jurnalistlərimiz üçün çox böyük əhəmiyyət kəsb edəcəkdir. Hesab edirəm ki, bu cür güzəşlərin həyata keçirilməsi jurnalistlərin həm sosial rifah halının artırılmasına, onların belə deyək ki, maddi durumlarını yaxşılaşdırılmasına, paralel şəkildə deməli jurnalistlərin peşəkarlaşmasına ciddi şəkildə təsir göstərəcəkdir. Qeyd edək ki, vergi məcəlləsinə təklif edilən dəyişiklik Milli Məclisin plenar iclasında müzakirəyə çıxarılacaq. Turanə Tağızadə, Pərviz Əliyev, ATV Xəbər. Akstafada Anar Hüseynovun idarə etdiyi avtomobillə Rəfail Xanlarovun idarə etdiyi avtomobil toqquşub. Rayonun Hüseyin Arif küçəsində qeydə alınan qəza zamanı yüngül xəsarət alan sürücülərdən biri Rəfail Xanlarov xəstəxanaya yerləşdirilib. Ona tibbi yardım göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. İlkin ehtimala görə qəzaya avtomobillərdən birinin digərinin yoluna çıxması səbəb olub. Evdən gəldi, burada yas yeri vardı, yas yerinə girildi. Yolun ortasında kim gedib, o izi də var. Sürətlə olubdu, azm gələfdi, nəsər olubsa, onu vurub belə fırlanır. Günorta saatlarında Gəndob Yalama avtomobil yolunda Xaçmazın Nərəcan kəndi ərazisində zəncirvari qəza baş verib. 2 minik, bir yük avtomobili və Xaçmaz Xudat marşrutu ilə hərəkət edən sərnişin avtobusu toqquşub. Qəza nəticəsində 2 yaşlı Ramal Vəliyev dünyasını dəyişib, 3 nəfər xəsarət alıb. Avtobusda olanlar isə xəsarət almayıb, yaralılar Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qəzanın baş vermə səbəbləri araşdırılır. Ağcabədinin Kəhrizli kəndində pambıq yığan kombayn yanaraq yararsız hala düşüb. Kənd sakini Rasim Qəhrəmanova məxsus sahədə pambıq yığarkən Azərpambıq Açıq Səhmdar Cəmiyyətinə məxsus kombayn anidən alışıb. Hadisə yenə yanğın söndürənlər çağırılsa da kombayn saxlanıc yerindəki pambıqla tamamilə yanıb. Yanğının səbəbləri araşdırılır. Nərmanov rayonunda bir neçə binada istiliyin verilməməsi sakinləri narahat edir. Artıq bir həftəyə yaxındır ki, problemlə bağlı aidiyyəti qurumlara müraciət etsələr də müsbət nəticə olmayıb. İstilik təchizatında problemin səbəbləri nə ilə izah edilir? Nəhayət nə vaxt həllini tapacaq? Əməkdaşımız Məhəmməd Hacızadə bunu öyrənməyə çalışıb. Artıq noyabr ayının 15-dən etibarən, yəni 6 gündür ki, istiliyin verilməsinə başlanılıb. Ancaq Nərmanov rayonu Atatürk prospekti və Həsənəliyev küçələrində yerləşən binalarda hələ də istiliyin verilməsi təmin edilməyib. Sakinlər isə istiliyi təmin etmək məqsədi ilə məcbur olub əlavə qızdırıcı vasitələrdən istifadə edirlər. Sakinlər deyir ki, artıq dəfələrlə aidiyyəti qurumlara problemlə bağlı müraciət ediblər. Onlara müxtəlif vədlər verilib, amma problem olduğu kimi qalıb.
15-dən verilməlidir, bu gündə 21-idir. Gündə soruşuruq, deyirlər sabah, sabah, sabah. Allahın səhəri çox, bunların yalanı onlarla da çox. Biz də ağbisək adamlıq, evdə isinməyə bir şeyimiz yoxdur. Naylaş qalanda qazı yandıramış, o qazda evə istilik vermir, elə adicə havaya gedir. İstilik sistemi verilmədiyi halda yükləmələr düşür enerjinin üzərinə. Enerji mənbəyinin bu qədər yüklənməsi artıq alternativ problemlərə yol açır. Ümumiyyətlə, təbii istiliyi əvəz eləyəcək ikinci bir alternativ bir variant yoxdur yaşayış binalarında. Əlbəttə ki, ciddi bir narazılığa səbəb olur. Bugün ayın 21-idir, hələ də verilməyibdir. Əlbəttə, soyuqdur. Yaşlısı var, cavanı var, uşağı var, böyüyü var, kiçiyi var. Biz Azərisizə müraciət eləmişik. Qazda var deyirlər, qazda nə vaxt bitəcək, o haqda bizə məlumat verən yoxdur. Sakinləri narahat edən problemlə bəğlı Azərisizliyi Təchizat Açıq Səhmdar Cəmiyyətinə müraciət etdi. Problemin səbəbinə gəlincə, bizə də fərqli cavab verilmədi. Elə sakinlərə verilən cavab oldu. Atatürk prospektində çox təəssüf ki, magistral xəttdə qəza baş verib və yol da yeni çəkilmiş yol olduğuna görə indi aidiyyatı qurumlara müraciət olunub, qazıntı işlərinin aparılması üçün razılaşdırma işləri aparılır. Ən yaxın günlərdə məsələ tamamilə öz həllini tapacaq. Ancaq problemin nə vaxt həll olunacağı ilə bağlı dəqiq bir tarix bildirilmədi. Qeyd olundu ki, bu həm də digər qurumların problemə müdaxiləsindən asılıdır. Məsələni diqqətdə saxlayacağıq. Məhəmməd Hacızadə, Rahib Səfərov, ATV Xəbər. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinin ərazisindəki parka dəmir konstruksiyalar gətirilib. Sanki hansısa bir obyektin tikintisinə hazırlıq işləri görülür, yəni belə görülür. Bu isə sakinlərin ciddi narahatlığına səbəb olub. Onlar belə getsə, asudə vaxtlarda keçirmək üçün boş yer tapmayacaqlarından ehtiyat eləyir. Sakinlərin narahatlığına əsas varmı? Baxaq. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksindəki sakinlər iddia edir ki, ərazidəki parkda qanunsuz olaraq obyekt tikilir və bunun üçün əraziyə dəmir konstruksiya yerləşdirilib. Ancaq burada tikilən obyektin hansı məqsədlə istifadə olunacağı bilinmir. Dəmir konstruksiyaları təzə gətirib tökür. Yox, bunları bunlar üzə təzə eləyir. Bu var idi. Yəqin ki, adam gəzməyə yer olmayacaqdı. Yəni ki, hamı evdə otursun, sürəsibəsiz. Onlar bir düşünmürlər ki, insanların çıxmağa, uşaqların çıxmağa yeri yoxdur. Hər yer zəbt olunub. İstirahət üçün çıxmağa yeri yoxdur. Şəxsən mən özüm səhər-səhər idmana çıxıram. Amma yer yoxdur idman eləməyə. Park ərazisində dəmir konstruksiyalar hansı məqsədlə qoyulub? Bu sualla Qurtuluş 93 yaşayış kompleksinin rəhbərliyinə müraciət etdik. Şifahi olaraq bildirildi ki, əraziyə dəmir konstruksiyalar müvəqqəti yerləşdirilib. Hər hansı bir obyektin tikintisi planlaşdırılmır. Abşeron rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsindən isə deyildi ki, ərazidə hər hansı bir obyektin tikintisinə icazə verilməyib. Əraziyə baxış keçiriləcək, qanunsuz tikinti işləri aparılarsa, qanuna müvafiq tədbirlər görüləcək. Mövzunu diqqətdə saxlayacağıq. Əkbər Əlizadə, Əziz Əzizov, Məhəmməd Hacızadə, ATV Xəbər. Ölkə hüdudlarından kənarda nələr yaşanıb nəzər salaq. Bugün səhər saatlarında Rusiya qoşunları müxtəlif tipli raketlərlə Dnepr şəhərinə hücum edib. Bu barədə məlumat verən Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin məlumatına görə Rusiyanın Həştərxan vilayətindən də qitələrarası ballistik raket buraxılıb. Qeyd edilib ki, Rusiyanın Tambov vilayəti üzərində Kinjal qitələrarası ballistik raket, Volqoqraddan strateji bombardmançılarla 7 ədəd qanadlı raket Dneprə atılıb. Məlumata görə, hücumların əsas hədəfi kritik infrastrukturlar olub. Hava döyüşü nəticəsində Hərbi Hava Qüvvələrinin Zenit Raket Qüvvələrinin bölmələri 6 raketi məhv edib. Digər raketlər əhəmiyyətli nəticələr verməyib. Hələlik ölən və yaralananlar barədə xəbər daxil olmayıb deyə məlumatda qeyd edilib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarovanın keçirdiyi mətbuat konfransı zamanı maraqlı hadisə yaşanıb. Kadrlarda Zaxarovaya zəng gəlməsi və kiminsə ona vacib mesaj çatdırması əksini tapır. Briefingin canlı davam etməsinə baxmayaraq, Zaxarova həmin şəxsə dərhal cavab verib, naməlum şəxsin səsi mikrofona düşüb və o, Zaxarovadan briefing zamanı ballistik raket zərbəsi mövzusunu şərh etməməyi xahiş edib. Biz onların danışmağa başladığı ballistik raket hücumunu şərh etmirik deyə o qeyd edib. Zaxarova isə zəng edən şəxsə təşəkkürlü bildirib və sualları cavablandırmağa davam edib. Так, с нами ли портал News.ru? Да. Алло. Да, у меня брифинг.
С нами Ленюс.ру. Beynəlxalq Ədalət Məhkəməsi İsrailin baş naziri Benjamin Netanyahu və ölkənin keçmiş müdafiə naziri Yoav Gallantın həbs olunması barədə order verib. Bu barədə qurumun mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, hər iki şəxs Qəzza zolağında hərbi cinayətlər törətməkdə ittiham olunur. Söhbət aclıqdan müharibə vasitəsi kimi istifadə olunmasından, qətillər törətməklə bəşəriyyətə qarşı cinayətlərdən, təqib və digər qeyri-insani hərəkətlər şəklində insanlığa qarşı cinayətlərdən, qəsdən mülki insanların hədəf alınmasından gedir. Hər iki şəxs qəsdən və bilərəkdən Qəzzada dinc əhalini həyatda qalmaları üçün zəruri olan ərzaq, su, dərman və tibbi ləvazimatlar, həmçinin yanacaq və elektrik enerjisindən məhrum ediblər. Bu nəticə beynəlxalq humanitar hüququ pozaraq humanitar yardıma mane olmaqda, Netanyahu və Gallantın roluna və onların ixtiyarında olan bütün vasitələrlə yardımı asanlaşdırılmamasına əsaslanır deyə məhkəmənin açıqlamasında qeyd edilib. Artıq Niderlandın Xarici İşlər Naziri Kaspar Veldkamp məsələyə münasibət bildirib və qeyd edib ki, Netanyahu onun ölkəsinə gələrsə dərhal həbs olunacaq. Fransanın Xarici İşlər Nazirliyinin bəyanatında isə qeyd olunub ki, Beynəlxalq Ədalət Məhkəməsini beynəlxalq sabitliyin təminatçısı hesab edirik, onun müstəqil fəaliyyətinə təminat verilməlidir. Avropa Birliyinin Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Komissarı Josep Borrell isə bildirib ki, Beynəlxalq Ədalət Məhkəməsinin qərarı məcburidir və tərəfdaşlar tərəfindən hörmət və icra edilməlidir. İcbari tibbi sığortanın xidmətlər zərfinə daha bir xəstəliyin müalicəsi və əməliyyatı daxil edilib. Həyatı təhlükəsi olan beyin anevrizması əməliyyatı da sığorta hesabına qarşılanacaq. İnsult, beyin zədələnməsi və hətta ölümlə nəticələnən beyin anevrizmasının müayinə və müalicəsi icbari tibbi sığortanın xidmətlər zərfinə daxil edilib. Anevrizma arteriya bəzi hallarda vena və ya ürək divarının incəlməsi səbəbindən balon şəklində şişməsi və qabarmasıdır. Daha təhlükəli və ən çox rast gəlinən forması beyin anevrizmasıdır. Xəstəliyin diaqnostikası və müalicəsi üçün lazım olan kompüter tomoqrafiyası, maqnit rezonans tomoqrafiyası, eyni zamanda MRT KT angiografiya, serebrospinal maye testləri, laborator analizlər və digər bu kimi xidmətlər, eyni zamanda açıq beyin əməliyyatı icbari tibbi sığorta hesabına qarşılanır. Qeyd edim ki, xəstəlik simptomsuz da keçə bilər. Bu halda isə anevrizma inkişaf edir və daha da təhlükəli hala çevrilir. Əgər kiçik ölçülü anevrizma müşahidə olunursa, bu zaman xəstənin müayinə metodlarına keçməsi, müəyyən görüntüləmələrə alınması və mövcud xəstəliyinin müalicəsi tövsiyə olunur. Xəstəlikdən xilas olmağın yeganə yolu vaxtında müayinədən keçir. Təbibin tabiliyində olan dövlət tibb müəssisələrində və agentliklə müqaviləsi olan 170-dən çox özəl tibb müəssisəsində açıq beyin əməliyyatını icra etmək mümkündür. Əməliyyat zamanı stasionarda yatış, istifadə olunan dərman, tibbi sərf, qidalanma, anesteziya xidməti, bunlar hamısı icbari tibbi sığorta hesabına qarşılanır. Beyin anevrizmasına əsasən 40 yaşdan yuxarı insanlarda rast gəlinir. Şəkərli diabet, yüksək qan təzyiqi və digər xəstəliklər, baş nahiyəsinə zərbə, alkoqol və tütün məmulatlarından istifadə beyin anevrizmasına səbəb ola bilər. Əkbər Əlizadə, Əziz Əzizov, Sərdar Əliskəndərli, ATV Xəbər. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ən son xəbərləri ATV Xəbərdən alın, çünki biz sizə lazım olan xəbərləri təqdim edirik. Gecəniz xeyirə qalsın.